Dünya, ahirət, cənnət və cəhənnəm. Dünya, ahirət. Bağışlayan və mehriban Allahın adıyla. Doğrudan da siz aranızdan ölən bir adamın gördüyünü görsəydiniz, fəryad edər, ağlayıb sızlardınız, qorxardınız, qulaq asardınız, itaət edərdiniz. Amma onların gördüyünü görə bilmirsiniz. Çünki gözləriniz qarşısında pərdə var. O pərdənin qaldırılıb atılmasına az qalıb. Əlbəttə, görə bilsəydiniz, görərdiniz. Eşidə bilsəydiniz, eşidərdiniz. Yönələ bilsəydiniz, doğru yola yönələrdiniz. Doğrudan da deyirəm, ibrət alınmalı şeylər sizə aşkar edildi. Tutduğunuz işlərdən sizi çəkindirəcək, öyüd verəcək sözlər, xəbərlər deyildi, bildirildi sizə. Göydən əmr olan peyğəmbərlərdən sonra artıq Allahdan xəbər gəlməz sizə. Allahın hökmlərini yalnız bir insan söylər sizə. İbrətlər, öyüdlər, Qurani məcid və hədislərdir. Son cümlədə nübüvvətin sona çatdığı hökmləri yalnız imamın söyləyəcəyi bildirilir. İşin sonu qarşımızdadır. Sizi haylayıb qovan qiyamət ardınızdadır. Yükünüzü yüngülləşdirin ki, sizdən əvvəl gedənlərə çatasız, yetişəsiz. Çünki son gedəniniz ilk gələcək adamı gözləməkdədir. Dünya üzünü çevirdi, keçib getməkdə olduğunu bildirdi. Doğrudan da ahirət üzünü göstərdi, gəlməkdə olduğunu buyurdu. Eşidin, bilin ki, bugün məşq günüdür, sabah qaçış var. Kim qaçışda qalib gəlsə, mükafatı cənnətdir, geri qalana isə cəhənnəm var. Ölümü gəlib çatmadan tövbə edən yox. Çətin günü çatmadan qurtuluş üçün çalışan yoxmu? Eşidin, bilin ki, ümid günlərindəsiniz. Arxanıca isə əcəl gəlir. Kim ümid günlərində əcəli çatmadan qulluq edib yaxşı iş tutarsa, əməli ona fayda verər, əcəlindən zərər görməz. Kim ümid günlərində əcəli çatmadan qulluqda nöqsana yol verib, yaxşı işlər tutmazsa, əməli ona ziyan verər, əcəlindən zərər görər. Eşidin, bilin, qorxu anında necə əməl edirsinizsə, amanda ikən o cür əməl edin. Eşidin, bilin ki, mən cənnət kimi istəyəni yuxuya getmiş bir nemət görmədim. Cəhənnəm kimi qorxanı yatıb qəflətdə qalmış bir əzab, bir möhnət görmədim. Kimi həqiqət faydalandırmazsa, batil ona zərər verər. Və kimi doğru yol doğruluğa yönəltməzsə, sapqınlıq onu ölümə sürükləyir. Eşidin, bilin ki, köçü qaldırmaq, azuqə hazırlamaq üçün buyruq gəldi. Sizin üçün ən çox qorxduğum bu iki şeydir. Nəfsə uymaq, uzun müddət baş tutmayacaq ümidlərə qapılmaq. Dünyada ikən sabah sizi xilas edəcək şeyləri dərin, yığın dünyada. Ey insanlar, tərsdən tərs bir vaxta sübh açdıq. Nankordan nankor və çətin bir dövrə düşdük. Bu zamanda yaxşı adama pis deyirlər. Zalim zülmünü, öz başınalığını getdikcə artırır. Bildiyimiz şeylərlə faydalanıb, bilmədiklərimizi soruşmuruq. Müsibət gəlib çatmamış qorxmuruq. İnsanlar dörd bölüydü. Bir bölüyü nə qədər ki özü alçalmayıb, qılıncı korşalmayıb, malı mülkü azalmayıb,
yer üzündəki şərə qarşı çıxmaz. Bir bölüyü qılıncını çəkmişdir, pisliyini üzə çıxarmışdır. Piyada atlı adamlarını toplamışdır, özünü ortaya atmışdır, dinini tərk edib getmişdir. Bütün bunları ona görə edir ki, puç olub gedəcək mal əldə etsin, yaxud orduya sərkərdə olsun, ya da minbərə çıxıb ucalsın, xalqa böyüklük etsin. Dünyanı özün üçün para pul görməyin, mal dövlət hesab etməyin nə pis alverdi. Allah huzurunda nail olacağın lütfü, ehsanı əvəz verib dünyanı almağın nə pis alverdi. İnsanların bir bölüyü də ahirət əməli ilə dünyanı istər. Dünya əməli ilə ahirəti istəməz. Özünü təvazökar göstərməyə çalışır. Addımlarını yaxın atar. Ətəyini belinə çırmar. Pisliyini gizlədib, xalqı əmin etməyə cəhd göstərər. Allahın qüsurları gizləməsini isə günah işləməyə vasitə edər. Dördüncü bölüyü isə kökündə bir ucalığı olmadığından, əsil nəsil yüksəkliyinə sahib olmadığından bu hal onu bir başqa hala salar. Qənaət əhli kimi görünər. Zahidlərin paltarına bürünər. Bu səbəbdən də nə gecə dincəlib yatar, nə gündüz yeyib doyar. Yerdə qalan kişilərsə qayıdıb gedəcəkləri yeri yada salaraq gözlərini yumarlar. Məhşər qorxusu ilə göz yaşı tökərlər. Bəzən pərişan olarlar, bəzən qorxarlar, bəzən susarlar. Bəzən daxili həqiqətlə Allahı anarlar, bəzən də yas tutub sızlayarlar. Özlərini gizlətdikləri üçün adları sanları bilinməz, təvazökarlıq onları bürüdüyündən izləri tozları bəlli olmaz. Acı bir dəniz içində də olar. Dil dodaqları qurumuşdur, səsləri çıxmaz. Ürəkləri yaralıdır, fəryadları eşidilməz. Xalqa öyüd verməkdən usanmışlar. Əzab çəkə-çəkə alçalmışlar, öldürülə-öldürülə azalmışlar olar. Dünya gözlərinizdə üstündə dəri aşılanan ağacın yarpağından da alçalmalıdır. Qoyun qırxılan qayçıdan düşən yun qırıntısından da qiymətsiz olmalıdır. Sizdən sonrakılar sizdən ibrət almamış, sizdən öncəkilərdən ibrət alınsınız. Dünyanı pisləyib atın. Çünki sizdən olub üstünə düşənləri o da atdı. Həzrət Əmir Əl-Möminin əleyhissalam bu xütbəsində özünü təmin edə bilməyən şəxslərin dünyadakı vəziyyətlərini bəyan buyurmuşdur. İnsanların bir hissəsi özünə zərər dəyməmiş, heç bir şeyə əhəmiyyət verməyən, yaxşılığı görünməyən, pisliyə qarşı durmayan bəndələrdir. Onların fikrincə, aləmin məhvəri onlardır. Mənfəətlərinə toxunmasalar, hər şeyə razı olarlar. Bunlar, kimin yanında bir mömin alçaldılarsa və o möminə qüdrəti olduğu halda yardım etməzsə, Allah onu qiyamət günü xalqın qarşısında alçaldar. Kim Allahın qəzəb etdiyi bir buyruq sahibinin elədiyi bir pisliyə razı olarsa, Allah dinindən çıxmışdır. Kim bir zalıma onun zalım olduğunu bilə-bilə yardım edərsə, müsəlmanlıqdan kənardır buyuran İslam peyğəmbərinə tam inanmış şəxslər deyildir. Cəmiyyus Səğir, 1-ci cild, 144-cü səhifə, 2-ci cild, 167-ci səhifə. Ahirəti dünya üçün istəyən, ibadəti başqalarına görünmək üçün edən, dinini dünyaya alət bilən şəxslər isə, qətiyyən İslamın ruhuna yetişməmiş, həqiqi müsəlman olmamış riyakarlar
və münafiqlərdir. Şeyx kimi tanınan təriqət başçısı olan şəxslərin çoxu bu tayfadandır. Həzrət Əmir Əl-Möminin bəyəndiyi bəndələrsə aşağıdakı ayə-i kərimədə təsvir olunanlardır. Rəhmanın bəndələri o kəslərdir ki, onlar yer üzündə təmkinlə, təvazökarlıqla gəzər. Cahillər onlara söz attıqları zaman onlarla gözəl, yumşaq danışarlar. Onlar gecəni Rəbbi üçün səcdə və qiyam içində keçirər və belə deyərlər: Pərvərdigara, cəhənnəm əzabını bizdən soruşdur. Şübhəsiz ki, onun əzabı həmişəlikdir. Doğrudan da, o nə pis məkan, nə pis yerdir. Onlar mallarını xərclədikdə nə israfçılıq, nə xəsislik eləyər. Bu ikisinin arasında orta yol tutarlar. Onlar Allahla yanaşı başqa bir tanrıya ibadət etməz. Allahın buyurduğu cana nahaq yerə qəsd etməz, zina etməzlər. Hər kəs bunu etsə, cəzasını çəkərlər. Qiyamət günü onun əzabı qat-qat olar və o, əzab içində zəlil olub daim qalar. Ancaq tövbə edib iman gətirən və yaxşı işlər görənlərdən başqa, Allah onların pis əməllərini yaxşı əməllərə çevirər. Allah bağışlayan və rəhmidəndir. Hər kəs tövbə edib yaxşı iş görərsə, o, şübhəsiz ki, Allaha tərəf yaxşı bir dönüşlə, Allahın rızasını qazanmış halda dönər. O kəslər ki, yalan yerə şahidlik etməz, faydasız bir şeylə rastlaşdıqları zaman onlardan üz çevirib keçər. Özünü ləyaqətlə aparıb onlara əhəmiyyət verməz. O kəslər ki, Rəbbinin ayələri zikr olunduğu vaxt özünü onlara qarşı kar və kör kimi aparmaz. Əksinə, onlara can dildən qulaq asar. Və o kəslər ki, ey Rəbbimiz, bizə zövcələrimizdən və uşaqlarımızdan sənə ibadət etməklə bizi sevindirib, gözümüzün işığı olacaq övladlar ehsan buyur və bizi müttəqilərə imam et, deyərlər. Ey insanlar, sizin üçün qorxduğum şeylərin ən qorxuncu iki şeydir: həvai həvəsə, arzu ehtirasa uymaq, baş tutmayacaq diləklərə qapılmaq. Həvai həvəsə uymaq insanı haqdan uzaqlaşdırar, həddini aşan diləklərə qapılmaq ahirəti unudur. Eşidin, bilin ki, dünya arxasını çevirdi, get ha getdədir, ondan qalan, içilmiş, sonra da baş aşağı çevrilmiş qabdan sızan bir neçə qətrədir, tökülüb qutarar. Eşidin, bilin ki, ahirət üzü bəridir, gəl ha gəldədir, hər birinin oğulları var. Siz ahirət oğlu olun, dünya oğlu olmayın. Çünki qiyamət günü hər uşaq anasına qoşulacaq. Bugün iş günüdür, sorğu günü deyil. Sabah isə sorğu günüdür, İş günü deyil. Həmd olsun Allaha ki, rəhmətindən ümid kəsilməz, neməti heç vaxt əskilməz. Rəhmətindən məyusluğa düşən olmaz, qulluğundan boyun qaçıran tapılmaz. Elə bir məbuddur ki, rəhməti azalmaz, neməti bitib tükənməz. Dünya elə bir yurtdur ki, xaraba qalmaz, yox olmasın. Əhlinin isə onu atıb getməsi, köçüb itməsi labuddur. Çox şirin, təravətlidir, amma istəyəndən tez qaçıb gedir. Bəsirət gözü ilə ona baxan varlığından şübhəyə düşər. Ən gözəl, ən xeyirli bir azuqə ilə köçüb gedin oradan. Kifayət edəcək şeydən artığını istəməyin. Sizi aparacaq şeydən artığını diləməyin ondan. Eşidin,
bilin ki, dünya üç çevirdi, keçib getməkdə olduğunu göstərdi. Yaxşısı yaman oldu, xeyri şər oldu. Arxa döndərdi, tezliklə gedər. Üstündə oturanları yoxluğa sürüklər, müsafirlərini ölümə haylar. Ondakı şirin acı oldu, ondakı şəffaf su bulandı. Qabın dibinə çökən çıngıl daşlarını istadacaq, fəqət susamış adamın boğazını istatmayacaq, susuzluğunu rəf etməyəcəyi qədər su qaldı ancaq. Ey Allah bəndələri, əhlinə ziyan verməyi labüd olan bu yurtdan köç etməyə hazırlaşın. Bu yurtda dilək, istək sizi üstələməsin. Bir az çox qalıb ləngüməniz aldatmasınız. And olsun ki, ofsarını itirmiş, sağa-sola qaçan dəvələr kimi bağırsanız, göyərçinlər kimi ötsəniz, dünyadan əl çəkmiş rahiblər kimi fəryad etsəniz, mal dövlətinizi, övladınızı qoyub Allaha yönəlsəniz, onun huzurundakı yüksək mərtəbələrə çatmağı, ona yaxınlaşmağı diləsəniz, yaxud kitablarında yazılmış günahlarınızın örtülməsini, mələklərinin yazdıqlarının pozulmasını istəsəniz, yenə sizə onun verəcəyini umduğum savabdan çox azı verilər. Yenə də əzaba düşəcəyinizdən qorxuram. And olsun Allaha, ürəkləriniz yanıb ərisə, onun diləyi ilə, onun qorxusu ilə gözləriniz qan ağlasa, sonra da dünyada bu hal ilə yaşayıb getsəniz, ömür boyu çalışsanız, yenə də Allahın sizə verdiyi nimətlərin şükrünü yerinə yetirə bilməzsiniz. Yenə də sizi imama hidayət etməsinin əvəzini ödəyə bilməzsiniz. Eşidin, bilin. Dünya elə bir yurtdur ki, ondan qurtulmaq, xilas olmaq ancaq orada ikən olar. Fəqət heç sanmayın ki, dünyaya aid işlərə qapılmaqla dünyadan qurtulmaq olar. İnsanlar dünyaya sınaq üçün salınmışlar. Orada nə əldə etsələr, hamısı əllərindən alınar. Hamısının da hesabı olardan sorular. Amma oradan başqası üçün nə götürsələr, onun əvəzini taparlar, ondan fayda götürərlər. Doğrudan da dünya ağıllılar yanında kölgəyə bənzər. Bir də baxırsan, uzanır deyirkən, qısalmağa başlar. Bir də görürsən, yayılır deyirkən, yoxa çıxar. İnsanın dünyadan əldə etdiyi şey ölənə qədər qalır. Amma başqalarına, fəqir-füqaraya etdiyi yaxşılığın əcrinə nail. Könüllər alan, könüllərdə anlar. Bir məscid, bir kitabxana, bir xəstəxana tikənin adı unudulmaz. Uzun sözün qısası, özü üçün yaşayanın adı qalmaz. Malı mülkü özünə fayda verməz. Xalq üçün yaşayansa, ölsə də anılar. Adı sanı, əbədi ey Allah bəndələri, Allahdan çəkinin. Əcəliniz çatmamış əvvəl ibadət etməyə çalışın. Mütləq köçəcəksiniz, köçməyə hazırlaşın. Kölgəsi üstünüzə düşüb ölümə hazır olun. Sizi səsləyən kimi oyanan, dünyanın məskən ediləcək yurdu olmadığını anlayıb, onun yerinə ahirəti ələ alan bir cəmiyyət olur. Çünki nöqsan sifətlərdən münəzzəh olan Allah sizi boş yerə yaratmayıb, öz başına da qoymayıb. İçinizdən hər kəs üçün cənnət və cəhənnəm arasındakı qonaq evi ölümdür ancaq. Bir göz qırpımı qədər zamanda sonu yaxınlaşdırmadadır. Həyatı söküb dağıtmadadır. Ömür çox qısa sayılsa,
yeri var. Hələlik görünməyən bir şey var. Amma gecə ilə gündüz gəlib keçdikcə onu gətirmədədir. Elə zənn edin ki, artıq gəlib çatmışdır. İstər qurtuluş, istər murada çatmaq müjdəsi, istərsə də yamanlıqla gəlsin, onu hazırlanmaq gərəkdir. Dünyada elə şeyləri yığın ki, sabah sizi ondan qoruya bilsin, qurtara bilsin. O yığdığınızı özünüzə azuqə edin. Rəbbindən çəkinən, qorxan bəndə odur ki, nəfsinə öyüd versin. Tövbəni göz önünə alsın. Şəhvətinə üstün gəlsin. Çünki əcəl çağı bəndədən gizlidir. Diləyi onu aldadar. Şeytan ona vəsvəsə edər. Üstünə mindirib aparmaq üçün günahı bəziyib ona gözəl göstərər. Bu gün sabaha qoya-qoya tövbəni dala atar. Birdən ən qafil haldaykən ölüm haqlar mı? Qəflətlə yaşayan necə də ziyana düşər? Ömrü, həyatında etdikləri dəlil kimi bir-bir ona göstərildikcə necə də yanıb yaxılar? Ömrünü nə ilə keçirdin soruşulduqda, onu yamanlığa çalmış günlərini xatırladıqca qəm-büssədən bağrı çatdı. Nöqsan sifətlərdən münəzzəh olan Allahdan diləyirik. Bizi də, sizi də nemət üzündən azmayan, sonu bilinmədiyi üzündən Rəblərinin itaətində nöqsana yol verməyən, ölümdən sonra isə peşmançılığa, möhnətə, həsrətə düşməyən bəndələrdən etsin. Bir yurdu necə təsvir edim ki, əvvəli möhnətdir, məşəqqətdir, sonu yox olub getməkdir. Halalında hesab var, haramında iqab var. Kim o yurtda varlanmışsa, sınağa çəkilmişdir. Kim yoxluğa, yoxsulluğa uğramışsa, qəm-qüssəyə batmışdır. Kim onu əldə etməyə çalışarsa, ondan qaçar, gedər. Kim oturub istəməzsə, gəlib çatar. Kim ibrətlə ona baxarsa, onu bəsirət sahibi edər. Amma kim ona istəklə, həsrətlə baxsa, onu kör edər. Və bilirəm, bildirirəm ki, Allahdan başqa tapınacaq yoxdur, şəriki yoxdur, birdir. Əvvəldir, ondan öncə bir şey yox. Axırdır, ona bir son, sərhəd yox. Xəyallar ona bir sifət tapa bilməz. Onu o sifətlə tanıya bilməz. Könüllər onu bir keyfiyyətə bağlaya bilməz. O keyfiyyətlə anlaya bilməz. Cüzlərə bölünə bilməz, parçalara ayrıla bilməz, gözlər, könüllər onu əhatə edə bilməz, qavraya bilməz. Ey Allah bəndələri, ey Allah bəndələri, fayda verən ibrətlərdən öyüd alın, açıq aydın dəlillərdən ibrət alın, əməlli başlı anladılaraq qorxudulduğunuz şeylərdən çəkinin, qorxun, öyüdləri dinləyib faydalanın. Sanki ölüm sizə pəncə atmışdır. Diləy, istək bağları sizdən üzülüb getmişdir. Gözlənməyən, pis, sərt işlər gəlib bürümüşdür sizi. Ağır və çətin hallara salmışdır sizi. Gedilməməsinə imkan tapılmayan, varılmamasına çarə olmayan yerə sürüyüb aparmışdır sizi. Hər insanın yanında bir sürüb aparan vardır, bir şahid vardır. Sürüb aparan toplanacağı yerə aparar onu. Şahid isə etdiklərinə tanıqlıq edər. Mərtəbələr vardır. Bir-birindən üstün dayanacaqlar vardır.
bir-birindən ayrı. Nə neymətləri bitib tükənər, nə oradakılar bir yerə köçüb gedərlər. Nə orada əbədi qalan qocalar, nə oranı yurd edən ümitsizliyə düşər. Öləndən sonra yenidən dirilmək üçün sur çalınacaqdır. Bu vəd olunmuş gün əzab günüdür. Hər bir kəs Rəbbinin huzuruna bir sürüyüb məşhərə gətirilənlə və bir də şahidlə, iki mələklə gələcəkdir. Qaf surəsi 20-21-ci ayələr. Şahid dedikdə insanın bədən üzvləri nəzərdə tutulur. Nə olub keçmişsə, ona görə də onu həmd edək. Nələr gəlib çatacaqsa, ona görə ondan kömək diləyirik. Din işlərində əminamanlıq diləyirik, necə ki, bədənimizə sağlamlıq diləyirik. Ey Allah bəndələri, sizi tərk edəcəyi bu dünyanı sizin də tərk etmənizi diləyirəm. Onun sizi tərk etməsini diləməsəniz, sevməsəniz də, o bədənlərinizi solduracaqdır. Çox da ki, siz yeniləşmək, gəncləşmək diləyirsiniz. Bir yola düşən yeriyib gedər, qəfildən gedəcəyi yerə yetişər. Elə bir adam varmı ki, gələcək gün gəlib ona çatmasın? İnsanı dünyada sürüb aparan, insanı diləyib çəkən ölüm, axırda insanı dünyadan ayırar. Dünyanın ucalığına, dünya ilə öyünməyə rəğbət etməyin. Onun bəzək düzəyinə, onun nemətlərinə aldanmayın. Dərdindən, möhnətindən acıqlanmayın. Onun ucalığı bitib gedər. Onunla öyünmək də bir gün gələr, itib gedər. Bəzəyi pozular, neymətləri puçular. Dərdi sona çatar, möhnəti bitər. Dünyadakı hər müddətin sonu gələr. Dünyada hər bir yaşayan axırda yox olar. Ağlınız varsa, əvvəl keçənlərdən ibrət götürməzsiniz. Keçib gedən ata-babalarınıza baxmazsınız. Görməzsinizmi ki, aranızdan köçüb gedənlər getməkdə, yerlərində qalanlar isə dayanmaqdadılar? Görməzsinizmi ki, dünya əhli axşam yatar, səhəri bir başqa cür açar. Onlardan öləni vardır. Ona ağlarlar. Bir başqası var ki, ona başsağlığı verərlər. Birisi dərdə düşmüşdür. O biri gedib yoluxar onu, hal-əhval tutar. Bir başqası düyün boğçasını yığar, ahirətə köçər. Biri dünyanı istər, ölüm isə onu istəməkdədir. O biri qəflətə düşmüşdür, fəqət ondan xəbərsiz olan yoxdur. Keçib gedənin ardınca qalan da keçib getməkdədir. Özünüzə gəlin. Pis işlərə girişəcəyiniz vaxt ləzzətləri pozub dağıdanı, arzuları bulandıranı, ayaqları sındırıb dağıdanı yada salın. Və haqqını yerinə yetirmək, nemətləri ilə ehsanlarının sayı hesabı olmayanın şükrünü əda etmək üçün Allahdan yardım diləyin. Rəhman və rəhim olan Allahın adıyla dünyadan çəkinməyinizi tövsiyə edirəm. Çünki dünya görünüşcə şirindir, dilə damağa xoş gəlir, yamyaşıldır, tərtəzədir, gözə gözəl görünür.
arzulara bürünmüşdür. Tez əldə edilən, fəqət tezcə də keçib gedən zövqlər üzündən özünü sevdirir. Kiçicik bir xoşluqla yaxşı göstərir. Diləklərlə, ümidlərlə bəzənir, bəzəndirir, hilələrlə süslənir. Fəqət verdiyi sevincin davamlılığı yoxdur. Onun dərdindən, ələmindən qurtuluş imkanı tapılmaz. Çox aldatıcıdır, çox zərər vericidir. Keçib gedər, yox olub bitər, içindəkiləri də yox edər, yeyib məhv edər. Onu istəyənlər, onu əldə etməyə razı olanlar, onu əldə etsələr belə, nöqsan sifətlərdən münəzzəh, şəni mucan Allahın, dünya yaşayışı göydən yağdırdığımız yağmura bənzər, yer üzünün bitkilərini suvarar, köklərinə girib onları yaşıllaşdırar, yetişdirər, qəflətən bitkiləri quruyar, kiçilər, yellər isə onları sovub aparar və Allahın hər şeyə gücü çatar buyurduğu kimi, hər şey zavala uğrayar. Baqi qalmaz və dünyada bundan başqa bir şey də ola bilməz. Elə bir sevinib gülən yoxdur ki, dünya sonra onu kədərə salmasın, ağlatmasın. Dünyanın heç bir iqbalı yoxdur ki, dalınca idbar gəlməsin. Dünyada heç bir çiskinlə fərəhlənən yoxdur ki, dalınca onu bəla leysanı ilə islatmasın. Dünyanın şəni belədir. Səhər-səhər birinə əl tutar, axşam düşər düşməz, ona düşmən kəsilir. Bir yanı şirindir, nuş olur, o biri yanı acıdır, ürək bulandırır. Adam onun zövqünə çatıb, gözəlliyini əldə edərsə, mütləq tez bir zamanda bəlaları, dərdləri də yetişər. Dünyada sağ salamat gecəliyən, mütləq səhər qorxu çəkər. Aldadıcıdır dünya. Onda olan hər şeydə insanı aldadar. Fanidir. Onda olanlar da yox olub gedər. Dünya nemətlərində günahlardan çəkinməkdən başqa heç bir xeyir yoxdur. Dünyadan az bir şey əldə edən, ondan əmin olmaq üçün çox şeyə sahib olar. Çox şey əldə edənsə, özünü həlak edəcək çox şeyə sahib olar. Dünya insana azacıq fürsət verər, sonra keçib gedər. O fürsətə çatansa, ancaq həsrət əldə edər. Ona güvənənləri dərdə salmışdır, ona inananları həlak vadisinə atmışdır, çox böyükləri həqir etmiş, çox mən deyənləri alçaltmışdır. Dünyanın dövləti əldən ələ keçər, dünya yaşayışı durulmaz, bulandıqca bulanar, şirin suyu acıdır, dilə dodaq acı təm verər. Qidası ağudu adamı öldürər, yapışılacaq, tutulacaq hər şeyi çürüktü, qopar, tutanın əlində qalar. Dünyada diri olan ölümü gözləməkdədir, sağ salamat qalan bugün sabah xəstəliyə çatmaqdadır. Malı mülk alınmış, talan edilmişdir. Orada ucalan məğlub olmuş. Dünya malına sahib olan möhnətə düşmüşdür. Ona qonşu olan yağmalanmışdır.
sizdən öncə uzun ömür sürənlərin, əsərləri qalanların, boş yerə baş tutmayan ümidlərə düşənlərin, köməkçiləri hazır duranların, orduları saya gəlməyənlərin yurtlarında deyilsinizmi? Onlar da dünyaya tapılmışdılar, özü də necə tapılmışdılar? Dinlərini buraxıb dünyanı almışdılar, həm də necə almışdılar? Ondan sonra da özlərinə qonaq qalacaqları yerə aparmaq üçün yol azuqəsi götürmədən, o ağır yolları, yalları keçəcək miniklərə minmədən köçüb getdilər. Heç eşitdinizmi ki, dünya onlardan birini əvəz alıb buraxsın, yaxud onlara yardım edib dost olsun, dostcasına bir xoş kəlmə kəssin, xeyr, əksinə onları yaman günə saldı, ömür bağçalarını soldurdu, üzü üstə yerə atıb ayaqları altında əzdi, məhv etdi onları. Onlara ancaq ölümlə yardım etdi dünya. Axırda da əbədi olaraq ondan ayrılıb getdikləri zaman ona uyanları, onu seçənləri tanımadığını, ona arxalananları saymadığını da gördünüz. Acılıqdan, ağılsızlıqdan başqa bir yol azuqəsi mi verdi onlara? Darısqallıqdan başqa bir yerə mi indirdi onları? Yoxsa qaranlıqlardan başqa bir işıqlı yerə mi qoydular? Yaxud peşmançılıqdan başqa bir şey mi verdi onlara? Yaxşı, bu dünyanı bunun üçün mü seçirsiniz? Buna görə mi könlünüzü ona verirsiniz, ona inanırsınız, onunla qol boyun olursunuz? Bilin, bilirsiniz də. Onu qoyub gedəcəksiniz, ondan köçəcəksiniz. Kimdir bizdən daha güclü deyənlərdən ibrət alın. İstəmədikləri miniklərə mindirilərək qəbirlərinə indirildilər olar. Qonaqlığa çağırılmadan məzarlarına qonaq getdilər olar. Qəbirləri kərpiç parçalarından düzəldi, kəfənləri çürüdü, torpaq oldu. Qonşuları çürümüş sümüklər oldu. Özləri elə bir qonşuya döndülər ki, çağıranın yanına gedə bilməzlər artıq. Düşdükləri zillətdən çıxa bilməzlər artıq. Fəryad edənə hay verə bilməzlər artıq. Üstlərinə yağmur yağsa sərinləməzlər. Qıtlıq gəlib çatsa ümidsizliyə düşməzlər. Görünüşcə bir cəmiyyətdir onlar, amma tək tənhadırlar. Bir-birlərinə qonşu olsalar da ayrıdırlar, uzaqdırlar. Bir-birlərinə yaxın olsa da ünsiyyətə girə bilməzlər. Qohum olmuşlar, fəqət hal-əhval tuta bilməzlər. Kinki durətləri sönmüş, həlim, sakit olmuşlar, həsədləri ölmüş, hər şeydən xəbərsiz olmuşlar. Nə onların ziyanından qorxarlar, nə də pisliklərindən qorunmaq üçün bir tədbir görərlər. Yerin üstünü tərk edib qaranlığa enmişlər, gen dünyanı qoyub darısqal bir yerə sığınmışlar, arvad uşağıdan ayrılmış, onlara yad olmuşlar, ayaqları yalındı, bədənləri çılpaq. Dünyadan ancaq əməlləri ilə ayrılmışlar. Əbədi yaşayış yurduna köçmüşlər, orada məskən salmışlar. Necə ki, nöqsan sifətlərdən münəzzəh olan da buyurmuşdur. Əvvəl necə yaratmağa başladıq, yaratdıqsa yenə yaradacaq. Bu bizim vədimizdir və doğrudan da yerinə yetirəcəyik.
buna gücümüz yeter. Dünyadan çekinmeyi ise tövsiye ederim. Çünkü ora çadırın söküleceği yerdi. Suyuna, otuna kapılıp oturulacak yer değildir. Aldanış sebepleriyle bezenmiştir. Bərbəzəyiyle aldatmıştır. Elə bir evdir ki, Rəbbin yanında xar görülmüştür. Halalı haramına, xeyri şərinə karışmıştır. Yaşayışı ölümlüdür. Şirinliyində acılıq var. Uca Allah dostlarına arı duru etmemiştir onu. Xeyri azdır, şəri çox. Ondan yığılan tükənər, dövləti tez əldən çıxar. Onu abad edən xarab edər. Bünövrəsi çöküb gedəcək bir evdə nə xeyir var? Yeyilib içiləcək şeylər kimi əriyib tükənəcək bir ömürdən nə fayda? Sonu çatacaq bir səfərdən nə bərəkət? Allahın sizə məsləhət gördüyü işlərdə çalışın, əlləşin. Sizə dilədiyi haqqını əda etməyə cəhd göstərin. Çağrılmadan öncə ölümün çağrışına qulaq verin, onu eşidin. Dünyada gülsələr belə, zahidlərin könülləri ağlar. Fərəhlənsələr belə, hüzünləri artar. Lütfə uğradıqları üçün xalq onlara qibdə etsə belə, az qulluq etdikləri üçün özləri özlərinə acıqlanırlar. Siz isə əcəli yada salmaqdan vaz keçmiş, yalan arzuların qoynuna atılmışsınız. Dünya sizi ahirətdən daha artıq ələ almış. Tez əldə edilən dünya neməti, uzun müddətə əldə ediləcək ahirət nemətini ürəklərinizdən çıxarmışdır. Allah dinində bir-birinizə qardaş olsanız da, üzərinizdəki pislik, könlünüzdəki yamanlıq sizi ayrı salmışdır. Bir-birinizə yardım etmirsiniz, bir-birinizə öyüd vermirsiniz, bir-birinizə ehsan etmir, bir-birinizi sevmirsiniz. Nə səbəbə dünyada əldə etdiyiniz az bir şey sizi fərəhləndirir, ahirətdən itirdiyiniz çox lütflər isə sizi kədərləndirmir? Dünyada itirdiyiniz az, əhəmiyyətsiz şeylər sizi istiraba salır. Bu istirab səbrinizin azlığından üzünüzdən bəlli olur. Əlinizdən çıxan şeyin qəminə dözə bilmədiyiniz anlaşılır. Sanki dünya əbədi qalacağınız bir məskənmiş. Sanki malı mülkü əbədi olaraq əlinizdə qalacaqmış, itib getməyəcəkmiş. Öz eybinizi üzünüzə söyləyəcəyindən qorxduğunuz üçün qardaşınızın eybini üzünə söyləmir, öyüd vermirsiniz. Bir müddət sonra gəlib çatacaq ahirəti tərk etməklə əlinizə indi keçəcək dünyanı sevməyi bir-birinə qatıb şəffaf suyu bulandırdınız. Din sözü yalnız dilinizdədir. Sanki o yalnız bircə dəfə dadmaq üçünmüş. Sanki hər biriniz bütün işlərinizi bitirmiş, ağanızın razılığını əldə etmişsiniz. And olsun Allaha ki, təbliğ edilən əmirləri, tamamlanan vədləri, söylənən bütün sözləri bildim mən. Hikmətin qapıları biz əhli beytin astanasındadır. İşlərin nur saçan işıqları bizdədir. Bilin ki, dinin hökmü birdir. Yolları daşsız, kəsəksiz, nöqsansızdır. Kim onlara uyub o yolu tutarsa, məqsədinə çatar, qənimətlər əldə edər. Kim dayanarsa, o yoldan saparsa, peşman olur.
yol azuqəsinin hazırlandığı üçün gizlin şeylərin meydana çıxacağı çağ üçün çalışın. Kimə bugünkü ağlı fayda verməzsə, sabah ondan uzaq olanda heç fayda verməz. Açıq olmayan bəsirət gözü görməz olar, həqiqətdən sapar. Bugün bir fayda əldə edə bilməyən sabah tamam məəttəl qalar. Bilin ki, Allahın insana verdiyi gözəl dil, doğru söz əldə etdiyi maldan da xeyirlidir. Ona qarşı minnət duymayan, şükr etməyən adama verdiyi mirasdandır. Dünyanı pisliyən və qınayan birisini dinləyib buyurdu. Sonra da onun aldanışlarına qapılan, baş tutmayacaq işlərinə aldanan, sonra yenə də onu qınamağa başlayan, dünyaya aldanan sən deyilmisən ki, indi onu yamanlayırsan? Dünyada günah işlədən sənsən, yoxsa odur? Dünya nə vaxt sənin yolunu azdırdı, nə vaxt sən aldatdı? Bədənləri çürüyüb dağılmış ata-babalarınla mı aldatdı səni? Yoxsa torpaq altında yatan analarının məzarları ilə mi tovlatdı səni? Onlar xəstələnəndə nə qədər xidmət etdin onlara? Sağalmaları üçün nə qədər çalışdın? Şəfa tapmalarını arzu etdin? Həkim çağırdın? Çarə dilədin? Amma bu zəhmətlərin heç biri fayda vermədi. Arzuların baş tutmadı. Gücünlə, qüvvətinlə onları ölümün əlindən ala bilmədin. Getdilər. Dünya onların halı ilə örnək göstərdi sənə. Məzarları ilə məzarını xatırlatdı sənə. Doğrudan da dünya onun sözünü həqiqət bilənə həqiqət yurdudur. Anlayana səlamət yurdu. Ondan azuqa toplayana zənginlik yurdudur. Öyüdünü tutana öyüd yurdu. Allah dostlarının səcdə etdikləri yerdir. Allahın mələklərinin namaz qıldığı yerdir. Allah vəhyinin indiyi yerdir. Allah dostlarının alış-veriş etdiyi yerdir. Orada rəhmət qazanarlar. Orada cənnət əldə edərlər. Ondan ayrılacağını, özünün də, əhlinin də zavala uğrayacağını uca səslə bildirdiyi halda kim dünyanı pisləyə bilər? Bəlası ilə bəlaya nümunə göstərər. Sevinci ilə sevincə yol göstərər. İnsan sağ salamat yatar, dərdə möhnətə batmış halda durar. Dünya bunu ona görə edir ki, insanları qorxutsun, ürkütsün, çəkindirsin. Onu qınayanlar sabah peşman olanlardır, başqaları isə onu öyər. Çünki dünya onları qorxutmuşdur. Qorxmuşlar. Onlara söz söyləmişdir, doğru saymışlar. Öyüd vermişdir, öyüd almışlar.